Dünyanın bir çox ölkəsində yaşlı insanların güzəranının yaxşılaşması üçün təqaüdlə yanaşı onlara müxtəlif güzəşlər tətbiq olunur. Azərbaycanda da xeyli sayda təqaüdçü var və yanvar ayının 1-nə olan məlumata görə ölkə əhalisinin 10,8% pensiyasıdır. Pravda.az xəbər verir ki, bizim media hazırda dünya ölkələrində təqaüdçülərə hansı güzəşlərin olduğunu araşdırıb. Türkiyə təcrübəsi. Qonşu Türkiyədə 10,5 milyona yaxın təqaüdçü şəhər nəqliyyatından pulsuz istifadə etmək imkanına malikdir. Onlar şəhər ictimai nəqliyyatı, şəhər dəmir yolu və dəniz xətlərinin pulsuz xidmətlərindən istifadə edir. Bu məqsədlə pensiyacılara pulsuz nəqliyyat kartları təqdim edilir. Həmçinin şəhərlər arası nəqliyyatda da müəyyən endirimlər tətbiq olunur. Türkiyədə həmçinin təqaüdçülərə bayramlar münasibətilə təqaüddən əlavə pul mükafatı verilir. Bundan başqa 2017-ci ildən başlayaraq Türkiyə hökuməti Sosial Güvənlik Qurumu vasitəsilə ölkə bankları ilə protokol imzalayıb. Həmin protokollara əsasən həmin ilin mart ayından pensiyacılara həvəsləndirmə müavinətləri də ödənilməyə başlanılıb. Gürcüstanda da təqaüdçülər üçün müxtəlif güzəştlər nəzərdə tutulub. 2023-cü ildən pensiyacılar üçün pensiya krediti üzrə faizlərin yuxarı həddi 26% təşkil edib. Belə ki, bank ilə müqavilə 7 il müddətini imzalanır, bu müddət ərzində məbləği hökumət ödəyir. Daha sonra Gürcüstan hökuməti 2024-cü ildən xroniki xəstəlikləri olan təqaüdçülərin müalicəsi üçün pulsuz dərmanların verilməsi barədə qərar qəbul edib. Azərbaycanda hansı güzəşlər var? Azərbaycan təqaüdçülərinin ictimai nəqliyyatdan pulsuz və ya güzəşli şərtlərlə istifadə edilməsinə dair qərar yoxdur. Lakin təqaüdçülər də daxil olmaqla bütün xəstəliklərin müayinə və müalicəsi dövlət xəstəxanalarında icbari tibbi sığorta hesabına aparılır. Əgər dövlət xəstəxanasında müraciət olunan problemlə bağlı lazımi tibbi avadanlıq və ya mütəxəssis yoxdursa, xəstə göndərişlə özəl tibb müəssisələrinə yönləndirilir. 2022-ci ildə ölkədə təqaüdlərin məbləği artırılanda sığorta prinsipi ilə pensiya alanlara 200 manat məbləğində maddi yardım da verilib. Həmin vəsait rüblər üzrə bölünərək pensiyalara ödənilib. 2023-cü ildə isə həmin maddi yardımlar bölünüb və bir aya düşən məbləği pensiyalara daxil edilib. Hazırda həmin yardımlar indeksləşdirilərək pensiya məbləği daxilində ödənilir. Bundan başqa, ötən ildən Dövlət Sosial Müdafiə Fondundan pensiya alanlar üçün nağdsız alış-verişdə tərəfdaş şirkətlər tərəfindən güzəşt və endirimlər tətbiq olunur. Yəni, təqaüdçülər layihəyə qoşulan tərəfdaş şirkətlərə aid market, aptek, klinika, sığorta, turizm və banklarda pensiya bank kartları ilə nağdsız alış-veriş etdikdə onlara güzəşt və endirimlər tətbiq olunur.